Paytaxtda qeyri-qanuni ət kəsiminin qarşısını almaq üçün ət kombinatları tikilir. Bu kombinatlarda heyvanlar həkim nəzarətindən keçdikdən sonra kəsilərək xüsusi soyuducu maşınlarda ət dükanlarına göndəriləcək. Standartlara cavab verməyən kəsim yerləri isə ləğv ediləcək. Rayonlardan paytaxta kəsim məqsədi ilə iri buynuzlu və xırda buynuzlu heyvanların gətirilməsinə qadağa qoyulacaq. Bu məqsədlə paytaxtın girişində iri buynuzlu və xırda buynuzlu heyvanların kəsilməsi üçün nəzərdə tutulan ət kombinatlarının tikintisi apardır. Ət kombinatlarından gün ərzində 300-500 baş iri buynuzlu heyvanın və 3000 baş xırda buynuzlu heyvanın kəsilməsi mümkün olacaq. Həmin kəsim kombinatlarında laboratoriyalar fəaliyyət göstərəcək, kəsilmiş heyvanlar həkim müayinəsindən keçəndən sonra soyuducu maşınlar vasitəsilə şəhərdə mövcud olan ət mağazalarına göndəriləcəkdir. Ət kombinatında kəsilən ətin üzərində isə baytarlıq idarəsinin möhürü vurulmaqla sahibkara həmin heyvanın sağlamlığını təsdiq edən tibbi arayış veriləcək. Məqsəd həm pərakəndə şəkildə fəaliyyət göstərən qeyri-qanuni ət kəsiminin qarşısını almaq, həm də əhalini sağlam qida ilə təmin etməkdir. Ət kəsimi üçün həmin kombinatlara gələn iri buynuzlu və yaxud xırda buynuzlu heyvanlar sahibkarlardan, fermer təsərrüfatlardan daxil olacaqdır və əhali istədiyi şəkildə həmin heyvanlarını kombinatlarda kəsdirib özlər də şəhərə gətirə bilərlər ki, harada istəsələr satmağa. Ət kombinatlarında sahibkarlar iri buynuzlu heyvanların kəsilməsi üçün 2 manat, xırda buynuzlu heyvanların kəsimi üçün isə 1 manat ödəyəcəklər. Ət kombinatı istifadəyə veriləndən sonra paytaxt ərazisində fəaliyyət göstərən tələblərə cavab verməyən sallaqxanaların fəaliyyəti dayandırılacaq.